Bəli. Demişəm də Ali Kərimlə çağırın, debat olsun. Nə demişsin? Deyib ki, Ali Kərimi bura gəlmir. Reaksiya TV-yə deyib ki, Ali Kərimini çağırsın, deyib gəlmir. Mən özüm çıxdığım bütün televa bu gündə laf TV-də bundan qabaq çıxış eləmişəm. Demişəm ki, Ali Kərimi də zarafata salıblar ki, Amerika o televiziyaya çıxıb. Bizim günə gəldi, deyir ki, internetim gəlsin. Özü bütün gün şəhərdə gəlsin. İndi bu adam bura gəlmirsə, bu Seyir Çıxan buna nə gün alıb, bu internetin buna nə aidatı var? Yeni internet ucaz. Mən gəlmişəm bu internet yeni müsavat qəzetində, mənimki deyil, gəlmişəm bu çıxışım gəlir, gəlsin əlcəm çıxışım gəlsin, nəyini kəsəcəklər? Və bu Ali Kərimli niyə siz elə düşünürsünüz ki, gəlib çıxışım nəsə bir Amerika, ən şey olsa, kəskin şəkildə, məsələn, ölkənin birinci şəxsi haqqında danışacaq, bunun ən çox dəbdə olan tərəfi budur. Və yaxud da ki, tutaq ki, ifadələrin radikal ifadələr seçəcək. Düzdür mü? Normalda həqiqət çıxan. Heç kəsdə buna qadağını bu ülkə çıxış yerə. Demota çağırsın gəlmir. Elə belə çağırsın deyə. Skype-ə çağırsın gəlmir. Ona görə də ki, bura mənim internetim deyək ki, mənim internetim kəsilməyib heç var. Ali Kərimin də interneti kəsilməyib. Bir şey zədə yoxdur. Ali Kərim bütün günü Amerikanın şey Sevinç Osman qızının televiziyasında da hər gün. Hər gün, nə bilim, Qənimə Zahidə interviu verir. Harada kəsilir? Bu söhbətləri eləyib, güya bu adamları şübhə altına almaq, bu frangəz azad çək. Azərbaycanda hansı siyasi müxalifət gəlib burada çıxış edə bilmir? Hamısı deyə bilmir. Sizə deyə bilək, Ali Kərimini bıraxmayın. Siz özünüz mənə deyirsiniz ki, biz dəvət edib gəlmir. Dəvət eləmişəm, cəhd etmişəm. Ay, bunu cəmatə də demək lazımdır. Dəfələrlə demişik burada. Gəlmir, gəlmir, gəlmir. İndi bu gəlmir, deyə ki, mənim internetə qoymurlar. Kim qoymur? Sən özün qoymursan da, sən özün adam istəyirsə ki, özünü ermənilər necə özlərini məzlum xalq, döyülən xalq, əzilən xalq kimi göstərib Azərbaycan torpaqlarını işğal eləmir. Bu adam da Azərbaycanda özünü döyülən, söylən bir nömrəli məhrumiyyətə düşürsə, lirikim təqdim eləmək istəyəmir. İndi nəsə niyyəti var da ermənilərin o apardığı siyasətlər bu. Qoy bu rolu oynasın da. Burada nə var axı, mən niyə narahat olmalıyım ki, qoy hamı desin ki, Əli Kərimli yeganə müxalifliyidir. Yalnız hökumət ona qarşı düşməndir, yalnız o Azərbaycanı xilas edə bilər, nə bilim, dünyanın bir nömrəli, hətta dünyanı xilas edə bilər. Deyil, qoy, deyilsin, bu niyə, mənə niyə narahatçılıq yaratmalı? Mən əksinə çox xoşum gəlir. Əgər prezident aparatında gedib kimsə görüşüb, bu bir pis hərəkətdirsə, bəs bundan qabaqki illərdə Heydər Əliyevindən görüşüb 6-7 dənə seçilməyə seçilməyə, mandat alıb gedib parlamentdə oturmaq nə deməkdir? Heydər Əliyev hakimiyyətindən ayda 50 min pul alıb Azərbaycanın aparıcı müxalifəti olmaq nə deməkdir? Bir danışığa görə, əgər sən bir cavan siyasətçini söhüb təhqir edirsənsə, 10 il sən nələr edibsən, özün bilirsən, biz də bilirik. Sən bu yolu gedibsən, bu yolu ilk dəfə Azərbaycanda qoyansansan, hökumətlə gizli əlaqələr kimi Asım Mollazadə, Cəmil Həsənli, Qudret Həsənquliyevlə ayrı-ayrı kim-kimlə əlaqə edib, nə qədər alıbsa, nə qədər edibsə, bunu Azərbaycanda hamı bilir, sən öz dilini ifadə edib. Ay Cəmil Həsənli, sən mandat veriləndən sonra xalq cəbhəsindən imtina elədin 2005-ci ildə mandata görə. Dedilər ki, gəlin, hamı mandatdan imtina etsin. Yeganə sən idin ki, mandatdan imtina eləmək əvəzində, Əli Kərimlidən də imtina elədin, xalq cəbhəsindən də imtina elədin, getdin tutdun parlamentdə. Ah, sən cəmatı əxlaqdan dəstəymədə, qardaşım. Sənin nümunən budur, sənin yolun budur. Sən cəbhədən imtina elədin, Əli Kərimlidən imtina elədin, ümumi müxalifət cəbhəsindən imtina elədin, dedin, mən bu mandat mənə lazımdır. Getdin tutdun parlamentdə. İndi sənə mandat vermirəm, sən olsa xalq qəhrəmanı, cəmatda da ağzı o gələn danışırsan. Bu bir, ikincisi. Baxın, Seyir Çıxan, Cəmil Həsənli alimdir. Bizim alimimiz bu cürə, əgər düşüncəyə malikdirsə, bu cürə təfəkkür, biz bunu çobanlığına gözləyək. Sən bir yüksək mədəniyyət nümayiş elətdir, siyasət əxlaq nümayiş elətdir, danışıq ona fikir verir. Xüsusən özünün eləmədiyin şeylərə görə cəmatı iddiam elə. Elədiyin şeylə, oranı sən 5 alıbsan, o məsələdə sən 5 alıbsan, gəl 2 alanı sən lağ edirsən.